NATO ölkələri yaxın 20 ildə Rusiya ilə total müharibəyə hazır olmalıdır. RTV-nin The Telegraph-a istinadən məlumatına görə bunu NATO-nun hərbi komitəsinin rəhbəri Rob Bauer deyib. O, İsveç hökumətinin öz vətəndaşlarına bu yöndə müraciət etdiyini xatırladıb. Hərbi sənayenin müasirləşməsini vacib sayan NATO rəsmisi bildirib ki, bunda məqsəd silah-sursat və hərbi texnika istehsalını daha da sürətləndirməkdir. O, sülh şəraitində yaşamağın hansısa qüvvələri sərf etmədiyini diqqətə çatdırıb. Vurğulayıb ki, məhz bu səbəbdən bütün alyans ölkələri Rusiya ilə müharibəyə hazırlaşmalıdır. Bauer eyni zamanda mümkün qədər çox insanın hərbi təlimlərə cəlb olunmasını nəzərdə tutan sistemin hazırlanmasını vacib sayıb.